Bir dənə gir həyətə, dostum. 2 sotun içində 3 otaqlı, çox gözəl, keyfiyyətli, kəməri, bünövrəsi betonla, qoşadaşla, həyətinə bir 2-3 dənə rahat maşın daxil olan həyət evi çıxarmışam sizin üçün, əziz izləyicilərimiz, satışa. Evimiz harda yerləşir? Maşdağa Buzovlu yolunda, avtobus yolundan 100 metr məsafədədir. Ətrafı tam yaşayış olan məhəllədədir. Bütün sayğacları quraşdırılıb, icranın sərəncamı ilə. Bax görürsüz, evimizin dəhlizidir, yeni tikilidir, evdə yaşayış olmayıb. Çox gözəl keyfiyyətlə inşa olunub. Bax sağ tərəfdə yerləşir bizim mətbəximiz. Şəbəkə formasında pəncərələrimiz mətbəx və qonaq otağında. Qonaq otağını göstərək. Qonaq otağının bir dənə genişliyinə baxın, əziz izləyicilərimiz. Həqiqətən dosta qardaşa qismət olsa evdir bu. Tələsin bu evi almalı. Çünki bu ev, bu qiyməti 3 otaq ev yoxdur hal-hazırda. Avtobus yolundan 100 metr məsafədədir. Evimizin birinci yataq otağıdır və ikinci yataq otağını göstəririk. Evimiz 3 otaq, bir mətbəx və hamam otağından ibarətdir. Pəncərələrimiz də divara söykənməyib, otaqlarımız işıqlıdır. Burada hamam otağıdır, bütün aksesuarlarımız yığılıb. Döşəməmiz isti döşəmədir. Qiymət 65 min manat, 65 min manatdan real alıcıya qəşəng endirim olunacaq. Evimizin də yerləşmə yeri Maşdağı Buzovlu yolu icranın sərəncamı ilə sənədimizdir. Kupsaya gedən sənəddir. Ətraf da tam yaşayışdır. Bu ev almağa tələsin, çünki bu ev satılacaq. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. Sağ olun, bu günə bu qədər.